Rusya'da yeni doğulmuş körpəyə Vladimir Putin adı qoyulub. Oğlan Nijni Vartovskda anadan olub. MV86 Rus saytı xəbər verir ki, valideynlər övladlarını Rusiya Federasiyasının prezidentinin şərəfinə adlandırmaq qərarına gəliblər. Vladimir Putin Qoşqaroviç 9 fevral 2024-cü ildə anadan olub. Valideynləri oğlan gözlədiklərini bilən kimi ona belə bir ad qoymaq barədə qərar veriblər. Ölkə üçün çox işlər görən prezidentimizin heç vaxt unudulmaması üçün oğluma bu ad vermək qərarına gəldim, deyə Vladimir Putin'in atası MV86.ru portalı ilə fikirlərini paylaşıb. Vladimir Putin 4,1 kilogram çəkidə və 56 santimetr boyunda doğulub. O və anası özlərini əla hiss edirlər. Ailəsi onu Putin adlandırır. Təəssüf ki, bu barədə yayılan çoxsaylı informasiyaların heç birinə yeni doğulan körpənin atasının soyadı və ata adı əslən haralı, hansı millətdən olduqları göstərilmir. Amma uşağın ata adının Qoşqar olması bəzi təxminlərə yol aça bilər.